Azadlıq küçəsi bizim küçəmiz. O başı mənimdir, bu başı sənin. Ortada nə varsa gördüklərimiz. Yarı sabahındır, yarısı dünənin. Hər gün səhər burdan düşərdi yolum. Buradakı evlərin yer yurdu məlum. Sağım cüt nömrə idi, tək sıra solum. Səmt yön göstərəni, ünvan gəzənin. Hamının qapısı kilid açarsız, gələn xoş gələrdi sual cavabsız. Çörək üzlərdə idi, süfrə tabaqsız. Dövran dövranı idi, üzü gülənin. O vaxtın belə idi ədəb üsulu, ürək dəstəmazlı, beyin qüsurlu. Qocalar da gümrah, canları sulu. Hörməti, izzəti sahib seçənin. İşıq dirəkləri küçə ortası, üç evi tutardı dirək yarası. Hər dirək bir lövhə, yazı masası, könül dəftəri idi yaza bilənin. Hər ev bir qalayı divarsız, zatsız, axtaran tapardı ünvansız, adsız, sanki qohum idi iş, yabancı, yatsız. Bir üzvü övladı doğma məskənin. Kişilər var idi fitrətən ədib, İsa əmi, dədəm, Qəmbər, Əndəlib, ağsaqqala örnək, ədəbə qəlib, ruhları şad olsun köç edənlərin. Sultan Əhməd ilə Məşədi Əziz, Ağacanla Əyyub hərədən biriz, gözümüz önündə hər keçəndə biz, canlanır surəti o ərənlərin. Əl-Safa, Əl-Küşət, İzzət və Əli, o rəhmətliklərin yoxdur bədəli, uzun illər ötüb onlar gedəli, yaddan çıxmır, bilən yoxdur nədənin. Ağacan əminin evi kürsülü, Abdul əmininki balaca, süslü, hamı mehribandır, yoxdur küsülü, bir anda keçərdi moru küsənin. Qamışdan çardağı İzzət əminin, iynəsi cibində gem pencəyinin, möhbün düzərdi şikayətçinin, ardı kəsilməzdi mərəz görənin. Çiy kərpiçdən evi İvan Dülgərin, qapısı yox idi qamış çəpərin, hələ açılmamış gözü səhərin, taxtasın yanardı hər istəyənin. Köçdü, Əyib əmi aldı evini, söküb hamarladı evin yerini, güya belə qovdu kafir şərəni, savabı da oldu evi sökənin. Yığışardıq birgə məhəllə arası, Allah verdilərin ağı qarası, Rafiq, Arif, hələ çoxdur sırası, yeri məlum o vaxt olub bitənin. Əndəlib əminin şən oğlanları, məhəllənin balaca qəhrəmanları, şirindilin nağıl, gop, yalanları, o da epizodu o vaxt dönənin. Novruz bayramında çərşənbələrdə qurşaqatlı edib bir-bir evlərdə, götürüb paypüşdü çit kisələrdə, sayı sayılmazdı tində yeyənin. Odlu şar düzəldib fırlardıq göyə, iki göz istərdi baxsın hayküyə, işıq tellərinə düşərdi deyə, üzü bozarardı atıb gülənin. Dadlı idi Novruzun fındığı, qozu, hürünsə nənənin şirini xoruzu, görərdin əlində qaldırıb tozu, qarğı at belində yorğa süzənin. O vaxtın oyunu şüşə qapağı, qayış götdü, telbə, çilink toxmağı, eşşək beli isə nəşə qaynağı, keyfi saz olardı eşşək minənin. Kiçik bir təpəcik gəzib tapardıq, yumurta hellədib oyun oynardıq, bəzi vaxt uzzar, bəzən udardıq. Qisməti bu idi hər hellədənin. Dövran da çeşmə idi buzbulaq kimi, heç kəs gəlməmişdi bir qonaq kimi, dünya ovucumuzda bir yumaq kimi, şəkil istəyənə bağlı hörənin. İndi bir düşünüb alnını qaşı, heç yada salan var qohum qardaşı. Hamı özün sanır maddənin başı. Xətir hörməti yox ölü bitənin. Keçmiş tariximiz dərs almaq gərək. Nə varsa yaxşısı alıb götürək. Gərək dizlər üstə olmasın çörək. İmanı düz olsun çörək kəsənin. Azadlıq küçəsi uman yerimiz. Bu başı mənimdir, o başı sənin. Ortada qalansa bildiklərimiz. Yarı qalanındır, yarı gedənin.